İkinci yerdə Azərbaycan Pedaqoji Universiteti, daha dəqiq desək, universitetin rektoru Cəfər Cəfərovdur. Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərovun nurçularla bağlantısı haqda mətbuatda dəfələrlə yazılıb. Maraqlıdır ki, rektor FETÖ üzvləri ilə əlaqəsi olduğu ilə bağlı iddiaları bir dəfə də olsun təkzib etmək istəmir. Əksinə, sanki bu bağlantısından qürur duyulmuş kimi, hələ də Nurçu təriqətinin parlaq simaları ilə yaxın dostluq münasibətini davam etdirməkdə olduğu bildirilir. Universitet daxilindəki etibarlı mənbə deyir ki, süni təriqətinə etiqad edən rektorun özü də mütəmadi olaraq xidməti otağında ibadətlə məşğul olur. Allah, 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 Allah! Yar mənəst u! Ey məbəlidər! Al mənəst u! Ey mətəşidər! Asudə vaxtlarında isə Türkiyənin bəzi dini kanallarına baxır və öz ətrafına da gerçək İslamı mənimsəmək üçün bu kanallara baxmağı məsləhət bilir. Araşdırma zamanı məlum olub ki, Cəfər Cəfərov hələ turizm institutuna rəhbərlik etdiyi müddətdə Qafqaz Universitetinin rektoru, Nurçu təriqətinə etiqad edən Əhməd Sanıç və Çağ Öyrətim İşlətmələri şirkətinin rəhbəri Dr. Ənvər Özərinlə yaxın əlaqələr qurub və hazırda da onlarla dostluq münasibətini saxlayır. Mənbə deyir ki, Cəfər Cəfərov həmin ərəfədə Qafqaz Universiteti ilə birgə ondan çox tədbir keçirib, elə həmin vaxtdan onun yoldaşı da Qafqaz Universitetində çalışmağa başlayıb. Bundan əlavə o da məlum olub ki, rektor Cəfər Cəfərov Qafqaz Universiteti bağlandıqda orada nurçu olduqlarına görə kənarlaşdırılan ondan çox müəllimi Azərbaycan Dövlət Pedaqoji Universitetinə gətirmək niyyətində olub, lakin Təhsil Nazirliyinə bununla bağlı müsbət cavab ala bilməyib. Mənbə deyir ki, Cəfər Cəfərov nurçu olduğuna görə deputatlıqdan kənarlaşdırılan Ceyhun Osmanlı ilə də yaxın əlaqəsi var. Məlumata görə ötən il oktyabr ayının 6-sında Bakı Expo mərkəzində keçirilən 11-ci təhsil sərgisində Respublikanın bütün universitetlərinin rəhbərləri ilə yanaşı Cəfər Cəfərov da iştirak edib. Həmin sərgidə rektor yaxın əlaqada olduğu Milli Məclisin keçmiş deputatı və Nurçu aləmində tanınan Ceyhun Osmanlı ilə bir saatdan çox söhbət aparıb. Hansı ki, Cəfər Cəfərov bununla Ceyhun Osmanlı ilə dostluq münasibəti saxladığını kimsədən gizlətməyib.